komandir vur. Yaşasın Azərbaycan ordusu, yaşasın Ali baş komandan. Düşmənin nəfəsini kəsəcəyi, düşməni darmadağın edəcəyi. Paşinyan düz sökəcək və yalvaracaq. Dəyərli izləyicilər, videonu sona qədər izləyin. Hər kəs videonu bəyənsin və paylaşsın. Dəyərli fikirlərinizi yazmağı unutmayın. Ermənistanın hazırki baş naziri Nikol Paşinyanın hələ deputat olarkən parlamentdə etdiyi çıxışın video yazısı üzə çıxıb. Sözü gedən videoda Nikol Paşinyan parlament tribunasından deputatlara səslənərək deyir: "Gəlin Azərbaycana məxsus torpaqları onların özlərinə qaytaraq. Mən bunu sizə rəsmi olaraq elan edirəm. Bu onların torpaqlarıdır." Qeyd edək ki, Paşinyan bu çıxışından 2 il sonra hakimiyyətə gəlib. Əslində, onun qəzet redaktoru olarkən də mövqeyi bu cür olub və yalancı erməni tarixi haqda həddən artıq ağır ifadələr işlədib. Paşinyan Qarabağ klanını, işğalı, yalancı erməni tarixi uydurulmasını və Rusiyanı erməni xalqının faciəsi sayıb və bundan əl çəkməyə çağırıb. Hakimiyyətə gəldikdən sonra isə Qarabağ klanı və Rusiyaya qarşı böyük kampaniyaya başlasa da, yalancı tarix və işğalda sələflərindən daha artıq patriot olmaqla özünü yandırdı. Dəyərli izləyicilər, bir videonun da sonuna gəldik. Yaşasın Azərbaycan! Yaşasın qəhrəman Azərbaycan ordusu!